Beynəlxalq araşdırmaçılar qrupu həcminə və temperaturuna görə yerə ən çox bənzəyən eksoplanet aşkar edib. CNS xəbər verir ki, Kepler teleskopunun köməyi ilə aşkar edilən planetə Kepler 1649C adını veriblər. Bu göy cismini yer planetindən 300 işıq il ayırır. Onun radiusu bizim planetimizin radiusundan 1,6 dəfə böyükdür. O, qırmızı cırtdan ulduzun ətrafında 19,5 sutka ərzində fırlanır.